Salam dostlar, bugünkü videomuzda sizlere transfer haberleri hakkında məlumat vereceğiz. Video kesmeden önce kanalıma abone olup destek olmayı unutmayın. Unutmayın ki, desteğiniz bizim için çok değerlidir. Manchester United Sporting'in futbolcusu Bruno Fernandes'i transfer edib. Futbolcu ile 2025-ci ilə dək müqavilə imzalanıb. Sergen Yalçın Beşiktaş Futbol Klubunun baş məşqçi təyin olunub. Beşiktaş Futbol Klubu Sergen Yalçınla 1 il yarımlıq müqavilə imzalayıb. Qeyd edim ki, Sergen Yalçının son çalışdığı klub Malatya Spor olub. İngiltərənin Tottenham klubu Betis'dən icarəyə götürdüyü Giovanni Lo Celso'nu bir dəfəlik transfer edib. 23 yaşlı futbolçu ilə 2025-ci ilə dək müqavilə imzalanıb. Tottenham qarşı tərəfə 51 milyon funt sterlinq ödəyib. Tottenham klubu PSV Eindhoven'in yarım müdafiəçisi Steven Bergevin'i transfer edib. Futbolçu ilə 2025-ci ilə dək müqavilə imzalanıb. İtaliyanın Roma klubu Atalanta'nın futbolçu Roger Ibanez'i heyətinə cəlb edib. Futbolçu icarə əsasında 2021-ci ilə dək Romanın şərəfini qoruyacaq. İtaliyan Inter klubu Tottenham'in futbolçu Christian Eriksen'i transfer edib. 27 yaşlı yarım müdafiəçi ilə 2024-cü ilin iyununa dək müqavilə imzalanıb. Qeyd edim ki, Inter qarşı tərəfə 20 milyon avro ödəyib. Juventus'un futbolçusu Emrecan Borussia Dortmund'a keçməyə çox yaxındır. Transfer başlarsa, Dortmund Juventus'a 30 milyon avro ödəyəcək. Emrecan isə ilinə 10 milyon avro qazanacaq.